Amerika'da uçan taksilərin təqdimat mərasimi keçirilib. İlkin mərhələdə bu nəqliyyat vasitələrinə 894 milyon dollar sərmayə qoyulub. Birləşmiş Ştatlarda uçuşa hələ ki icazə ala bilməyən bu taksilər 2025-ci ildən Dubayda istifadəyə veriləcək. Çində saatda 1000 kilometr sürətə çata bilən qatar sınaqdan keçirilib. Təyyarə ilə Pekindən Şanxaya 2 saat 15 dəqiqəyə getmək mümkündürsə, bu qatarla həmin məsafəyə 1 saat 20 dəqiqəyə çatmaq mümkün olacaq. Şəhərlər arasındakı məsafə 1200 kilometrdir. Çin canlı quşlardan fərqlənməyən kəşfiyyat puaları hazırlayıb. Dəniz piyadalarının istifadə etdiyi quş formalı Şahin adlı pilotsuz təyyarə, hərbi kəşfiyyat, ekoloji monitoring və ətraf mühitin mühafizəsində istifadə olunacaq. Telegram YouTube video hostinginin əvəz edicisini hazırlayır. Messenger komandası artıq bununla bağlı müsabiqə elan edib. Video player üçüncü tərəf brauzeri formasında vasitəçi olmadan Telegramın öz daxilində fəaliyyət göstərəcək və həmçinin videonun keyfiyyətini avtomatik olaraq internet sürətinə uyğunlaşdıra biləcək. Cənubi Koreyalı tədqiqatçılar uçan alış-veriş arabası hazırlayıblar. Mütəxəssislər qeyd edib ki, standart arabalar praktik olsa da, manevrdə problemlər yaranır. Bu səbəbdən uçan arabaların istehsalı mühümdür. Arabalar ilkin mərhələdə 3 kilogram yük daşıya biləcək.